Salam hörmətli izləyicilər, sizi bir xatadan qorumaq istəyirəm. İnstinktiv manevr etmə haqqında videodur bu. Bax, tələbə ilə gedirik. Avtobusun qabağında uzaqda mini avtomobili var. Tələbə edirəm ki, ehtiyatlı ol, ötməyə getmə. Niyə? Çünki bu avtobus həmin maşına çatanda dönmə ışıqlarını yandıraraq və ya yandırmayaraq qəflətən sənin zolağına çıxacaq. Yəni, əslində güzgülərə baxıb bizi buraxmalıdır. Amma biz sürəti artırsaq, avtobus bizi sola tullanır. Baba, sola verir, dönmə ışıqlarını indi yandırdı. Artıq zolağa keçəndə. Bunu tələb edirəm və sizə də deyirəm ki, əgər sağda maşını görürsünüzmü? Deməli, əgər siz görürsünüzsə ki, avtomobilin qabağında başqa avtomobil sağda var, bilin ki, sağdakı avtomobil sizin sol zolağa tullanacaq. Bu instinktiv manevr etmə adlanır. Bizim sürücülərin çoxsu güzgüyə baxmadan maniyəni keçirlər. Diqqətinizə görə çox sağ olun.